Polad dünya üzrə 600 milyon ton illik istehsalı ilə ən vacib ərinti sayılır. Müxtəlif növ poladlardan çeşidli məhsullar hazırlanır. Hazırda nəqliyyatın əsasını təşkil edən polad istər interyer, istərsə eksteryer təyinatlı tətbiqi ilə həm də tikinti üçün vacib bir materialdır. Prinsip etibarilə dəmirin əldə olunması onun təbii filizlərindən kömür və əhəng daşı iştirakında donla peçlərində reduksiyasıdır. Donla peçindən çıxan dəmir ərintisi polad istehsalı üçün xam mal təşkil edir. İstehsalat ərazisində donla peçinə gedəcək dəmir filizləri burada zənginləşdirilir. Kömürün koksa çevrildiyi peçlər burada. Xırdalanmış dəmir filizi, kömür və əhəng daşından sinter adlanan qarşığın hazırlanması burada baş verir. Poladın istehsalı isə burada gedir. Məhsulun müxtəlif formalara salınması burada aparılır. Xammal. Dəmir istehsalı üçün vacib xammal dəmir filizi, kömür və əhəng daşıdır. Dəmir filizi ixal edilir. Əhəng daşı təminatı nəqliyyat vasitəsi ilə həyata keçirilir. Kömür də ixal olunur. Kömürdən koksun əldə olunması onun xüsusi peçlərdə 80 saat müddətində qızdırılması ilə aparılır. Koks qazları və ammoniak kimi qarışıqlar ayrıldıqdan sonra təmiz karbon qalır. Dəmir filizi, koks və əhəng daşı bu ərazidə xırdalanır. Onlar qarışdırılır və qızdırılır. Bu yolla sinter adlanan qarışıq əldə edilmiş olur. Sinter peçdə dağılmır. Onun böyük səthə malik olması prosesin sürətini artırır. Dəmir istehsalı. Sinter, əlavə kömür, dəmir filizi və əhəng daşı peçə daxil edilmək üçün onun üstünə qaldırılır. Donla peçi gecə və gündüz, fasiləsiz olaraq işləyir. Gövdəsi poladdan olan, oda davamlı kərpicdən hörülmüş peçin hündürlüyü 40 metrdir. Doldurulması yuxarıdan təmin edilir. Aşağıdan isti hava üfürülür. Peçdən ərimiş metal və şlak çıxarılır. Kömürün yanması ilə istilik ayrılır və karbon monoksid əmələ gəlir. Əmələ gələn karbon monoksid dəmiri filizlərindən reduksiya edir. Əhəng daşının termiki parçalanması ilə kalsium oksid əmələ gəlmiş olur. Kalsium oksid ərintidəki qarışıqlarla birləşərək kalsium silikat əsaslı şlaq əmələ gətirir. Donla peçində gedən reaksiyalar sobaya aşağı hissədən üfürülən isti havanın iştirakı ilə baş verir. Gündə 10-12 dəfə ərimiş metal peçdən çıxarılır. Bu vaqonların hər biri 300 ton ərimiş metal daşıya bilir. Şlak ərinti halında dəmirin üzərində toplanır və onunla paralel şəkildə xaric olunur. O soyuyaraq bərkiyir. Şlaqdan yol tikintisində istifadə edilir. Əldə olunmuş dəmir ərintisinin tərkibində təqribən 4% karbon və başqa qarışıqlar olur. Buna görə də o kövrəkdir. Polad istehsalı dəmirin xüsusiyyətlərini yaxşılaşdırır. Oksigen konvertiri. Bu metodda konvertoru metal qırıntıları və donla peçindən gətirilən metal ərintisi ilə doldururlar. Ərintinin daxilinə yüksək təzyiqli oksigen vurulur. Peçə kalsium oksid də əlavə olunur. Oksigen ərintidəki qarışıqları müvafiq oksidlərə çevirir. Karbonun miqdarı azalır. O karbon monoksid şəklində peçdən xaric olunur.
Digər qarışıqlar kalsium oksidi ilə birləşərək şlaqda toplanırlar. Ərimiş metal aşağı hissədə toplanır. Sonrakı emal üçün metal bərkidilir. Bunun üçün əsasən qəlibləmə tətbiq olunur. Digər və daha müasir metod isə poladın kəsilməz qəliblənməsi prosesidir. Bu üsulda ərinti qəliblər boyunca fasiləsiz hərəkət edir. Bərkiyən metal lazımi ölçülərdə kəsilir.